Astara rayonunda son illərdə fəaliyyətə başlayan, müasir standartlara cavab verən Yaqub Ağayev adına Artupa kənd tam orta məktəbi. Strateji baxımdan da əlverişli məkanda yerləşən bu təhsil ocağı istilik sistemi ilə tam təchiz olunub. Məktəbin müəllim və şagird kollektivi hər gün bu doğma ocağa gəlməyə tələsir. Müəllim kollektivi şagirdlərin nailiyyətini yüksəltmək, onların problemlərini müəyyənləşdirib dəstək olmaq üçün ciddi səylə çalışır. Mütəmadi yaradıcı və inkişaf yönümlü söhbətlər aparılır. Keyfiyyətli təhsil elə ilk pillələrdən başlayır. Azyaşlıların təhsilinin bünövrəsinin düzgün qurulması ilə ixtisaslı pedaqoqlar məşğul olur. Şagirdlərin ən son texnoloji əsaslarla qurulan bu məktəbdə sistemli təhsil alması üçün hər cür şərait var. Çoxsaylı fən kabinetləri təhsil alanların ixtiyarındadır. Yeni texnologiya ilə əhatə olunan kompüter otağı. Məktəbin fizika kabineti. Fizika fənni şagirdlərin rahatlıqla mənimsədiyi dərslərdəndir. Çünki yaradılan şərait nəticəsində fənnin tədrisi zamanı onlar nəzəriyyəni praktik şəkildə həyata keçirə bilir. Kimyəvi bilikləri professional formada əldə etmək üçün məktəblilərə bu otaqda da lazımi imkanlar yaradılıb. Bilik, təcrübə, qiyabi baxış, tətbiq etmə və sair. Biologiya kabineti. Şagirdin bu elm haqqında təsəvvürünü genişləndirmək üçün lazım olan hər cür vəsait burada toplanıb. Vətənə layiqli övladlar yetişdirmək lazımdır. Bu amal pedaqoji kollektivin həmişə diqqətindədir. Gənclərin çağırışa qədərki hazırlığı, onların gələcəyin qorxmaz əsgərləri kimi yetişdirilməsi üzrə ciddi iş aparılır. Məktəbdə peşəyönümlü sahələrə marağı olan şagirdlər üçün də gözəl şərait var. Çoxsaylı tədbirlərin yüksək səviyyədə təşkilinə imkan verən böyük və işıqlı akt zalı. ...150-yə qədər insan tutumu olan yeməkxana. Müxtəlif elmi və bədii əsərlərin yer aldığı geniş kitabxana. Müxtəlif fiziki təlimlərin rahatlıqla keçirilə biləcəyi müasir idman zalı. Və daha nələr, nələr. Bir sözlə, Astara rayonu Yaqub Ağayev adına Artupa kənd tam orta məktəbi ölkəmizin ən son tələblərə cavab verən və peşəkar pedaqoji kollektivin yer aldığı nümunəvi məktəblərdəndir.